Azərbaycan Cüdo Federasiyası Göygöldə regionlardan olan idmançılar üçün təlim məşq toplanışı keçirir. Yerli Olimpiya idman kompleksində bir həftə davam edəcək hazırlıqda yeniyetmə və gənc cüdoçular iştirak edir. Məşqlər təcrübəli cüdo ustaları Tərlan Poladov və Musa İsmailov tərəfindən keçirilir. 250-yə yaxın tatami ustasının qatıldığı toplanışda Naxçıvandan başqa ölkənin bütün bölgələrini təmsil edən idmançılar təlimlərə qoşulub, artıq ənənə halını alan bu cür toplanışlar yeni mövsüm öncəsi yarışlara hazırlıq xarakteri daşıyır. Bölgelerde artık cüdo demek olar ki en sevilen idman növlərindən biridir. Şu an özü baksanız yani görürsünüz Gəncənin özünde de yani baş taraf rayonlarda da artık cüdoya günlük günden maraq artır, günlük günden yani sevgi artır ve tabii ki bu da Azərbaycan Cüdo Federasiyasının gördüğü işin səmərəli nəticəsidir. Yani bildiğiniz gibi sektorda yaradılıb, sırf yani bu cüdo regionlarda cüdo güreşinin inkişafı için yani maraqlı olan yani tərəf kimi yani bu işi bölgelerde daha da yaxşılaşdırmaq, daha da məsələn, yəni geniş fürsət almasından yəni təkan vermək məqsəd. Bizim bu zborlarımız, yığmalarımız ardıcı olarak olur. Bundan öncə də olmuşdur, Qəbələ şəhərində olur, Şamaxı şəhərində olur, Cüdistanın Qori şəhərində olur. Federasiyamızın deməli işi sayəsində bunlar hər 2 aydan bir, 3 aydan bir belə zborlar təkrarlanır. Bütün regionlar burada iştirak edir, uşaqlar bir-birindən tanış olur, güclü rəqiblərini tanıyırlar, olanlar spaniklər vurulara, yəni məşq edirlər, fənlərini baxırlar, bir yerdə məşq edirlər və nəsə öyrənirlər.